müdafiəçilər hələ ki səhvsiz oynayır. Amma yenidən top qəbələn futbolçularında da ilk təhlükəli zərbə və ilk zərbə və qol! Maçın debütündə Azərbaycan çempionatının bombardiri Baqali da bu hesabı açır. Topu oyuna daxil edəcəklər. Qolun təkrarını bir daha izləyək. Baqali Dabo'nun son zərbəsi Steven Manros. Famusa Kaneydi 3 futbolçunun atasında topu itirir. Dərhal Azər Məmmədovlu hücuma çıxa bilərdi Kəpəz. Amma sona qədər Elvin Cəmalov mübarizə aparıb topu Azər Məmmədovdan oğlaya bilmişdi. Və bu arada ikinci qol rəqib qapısından keçir. Əziz tamaşaçılar, qapçının səhvindən. Təkrarını bir daha izləyək. Bir anlıq diqqətimdən də yayındı. Davud Kəriminin topu artıq ələ keçirdiyini düşünüb bir anlıq mərkəzə doğru boylandım mən şərhçi mövqeyimdən. Belə səhv edəcəyini heç kim yəqin ki gözləmirdi və Davud Kərimi topu çox rahat bir mövqeydə. Famusa Kane mərkəz xətti keçdi. Famusa Kane rəqibin sağından atıb solundan keçir. Şəhriyar Əliyev Famusa Kane üçüncü qola gedir və 3-0 Famusa Kane üçüncü topu Kəpəzin qapısından keçirir. İlk hissədə artıq 3 xalı 3 qolla, ən az 3 qolla təmin etdi desəm Qəbələ, yəqin ki bir çoxları mənim bu fikrimlə artıq razılaşar. Baqali Dabo, Steve Manroz və Famusa Kane hər 3 futbolçu qol vurmağa müvəffəq oldu. Bu qolu bütövlüklə Famusa Kane'nin ayağına yazaq. Tək başına solo ifanı yekunda dəqiq və ötürmədə çox səhv, çox çobu səhv. Baqali Dabo möhtəşəm qol vurur. Baqali Dabo, Baqali Dabo, Azad Kərimovun çox çobut səhvi, Azad Kərimovun hədiyəsi, Baqali Dabo dördüncü topu Kəpəzin qapısından keçirir. Başladı. Çox adi epizodda, ötürmə epizodunda topu Baqali Daboya hədiyə edir. Arayışında bu arada Ömər Paşayev penalti nöqtəsini göstərir. Ömər Paşayev penalti nöqtəsini göstərir. FIFA referisi Qəbələnin qapısına penalti təyin edir. Futbolçular savay, digər oyuncuların hamısının 11 metrli nöqtədən uzaqlaşması deyil. Bu epizoda görə ailəsi gəldi. Kərim Diniyev. Diniyev və qol. Hesab arasındakı fərq 3-ə inir yenidən. 4-1. Talihin ironiyası bu olsa gərək. Qəbələnin cavabı, oyun sürətlənib. Çox maraqlı oyun gedir. Asim Məmmədov. Ötürmən Ruslan Qurbanov və qol. 5-1. 5-1 Azərbaycan çempionatında bu mövsümün ən məhsuldar oyunlarından birini izləyirik. Və belə artıq 5-ci topu da Davud Kərimi öz qapısında keçmədi. Amma hücum davam edir. Daha təhlükəli mövqədə Asif Məmmədov. Yerdən ötürməsi və 6-cı top. 6-cı top Kəpəzin qapısından keçir. Hər xatırlıysa Xəzər Lənkəranda da məhz 6 qol vurmuşdu. Ərkənd həmin oyunda quru hesab qeyd alınmışdı. Asifin ötürməsini də xüsusilə qeyd etmək lazımdır. Asif Məmmədov 2 qol ötürmüşdü.